12 dekabr 2021-ci il tarixdə ölkəmizin hər yerində olduğu kimi Masallı rayonunda da Ulu Öndərin vəfatının 18-ci il dönümü dərin hüznlə anılıb. Səhər saatlarından başlayaraq Masallı şəhər Heydər Əliyev parkında Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev Masallılar tərəfindən anıldı. Anım mərasimində Masallı rayon icra hakimiyyətinin başçısı Şahin Məmmədov, Yeni Azərbaycan Partiyası Masallı rayon təşkilatı idarə heyətinin üzvləri, rayonun hüquq mühafizə orqanları idarə müəssisə və təşkilatların rəhbərləri ziyalılar. Din xadimləri, şəhid ailələri, ictimaiyyət nümayəndələri, tələbələr dahi rəhbərin abidəsi önünə tərgüllər və qərənfil dəstələri düzərək ulu öndərin xatirəsinə ehtiramlı yad etdilər. Ruhuna dualar oxuyublar. Sonra tədbir iştirakçıları Heydər Əliyev mərkəzinə gedərək ümummilli liderin həyat və siyasi fəaliyyətini özündə əks etdirən stendlə tanış olublar.